Hər vaxtınız xeyir olsun. ARB 24-ün efirində gündəmə baxırsınız. Bu dəfə pandemiya dövründə mehmanxanaların ictimai iaşə obyektlərinin fəaliyyətindən danışacağıq. Konkret qaydalar tətbiq edilir, amma biz özümüz də sözü gedən istiqamətdə xidmətlərdən istifadə eləyərkən, həm də aparılan yoxlamaların nəticələri ilə tanış olarkən görürük ki, nəsə düzgün getmir. Qaydaları kobud şəkildə pozanlar var və bu yoluxma riskini artırır. Ümumilikdə nəzarət mexanizmi necədir? Nəzərdə tutulan cəzalar nədən ibarətdir? Bir vacib məsələ də var ki, həmin sahədə fəaliyyət göstərən məkanların rəhbərliyində də bir məsuliyyət olmalıdır. Çünki bugün qaydalara riayət etməməyiniz sabah koronavirusa yoluxanların sayında artıma səbəb olacaq və siz həmin məkanın qapısını yenə də müştərilərinizin üzünə aça bilməyəcəksiniz. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimov qonağımızdır. Məhz bu istiqamətdə bəzi suallarımız var. Həmin suallara ətraflı cavab almağa çalışacağıq. Zaur bəy, xoş gəlmişsiniz studiyamıza. Xüsusən otellərin fəaliyyətindən və ya otellərin ictimai yaşı obyektlərinin fəaliyyətindən danışmaq istəyərdim. Biz müşahidə etdiyimiz qədər əksər otellərdə qoyulmuş qaydalara o qədər də əməl olunmur. Ümumiyyətlə, COVID-19-un profilaktikası məqsədi ilə əks epidemik tədbirlər görülməlidir. Bunlar hansı tədbirlərdir? Gəlin, bundan başlayaq. İlk növbədə təşəkkür edirəm dəvətiniz üçün. Bu günün aktual mövzularından da bildiyiniz kimi koronavirus infeksiyasından mübarizə bütün sahələr üzrə deməli, müvafiq qurumlar tərəfindən öz səlahiyyətləri çərçivəsində mübarizə tədbirləri davam elətdirir. Eyni zamanda Qida Təhlükəsi Agentliyi tərəfindən də qeyd olunan məsələlərdə aktiv şəkildə qoşulub agentliyi və burada öz deməli, icraatlarını həyata keçirdir. Bildirmək istəyirəm ki, mehmanxanalarla bağlı, mehmanxanalarda COVID-19 infeksiyasının yayılmasının qarşısının alınması istiqamətində profilaktik tədbirlərlə bağlı və hansı addımlar atılması ilə bağlı qaydalar müəyyən olunmuşdur və həmin qaydalar Nazirlər Kabinetinin 287 nömrəli qərarı ilə təsdiq olunmuşdur. Və həmin qaydalarda əks epidemik tədbirlər öz əksini tapmışdır ki, hansı addımlar atılmalıdır ki, COVID-19 infeksiyasının yayılması minimuma endirilsin və qarşısı alınsın. Siz də vurguladığınız kimi, ictimai yaşı xidməti müəssisələri bugün üçün COVID-19 infeksiyasının belə deyim, ən aktiv yayılma riski yüksək olan, intensivliyi yüksək olan sahələrdəndir. Mehmanxanalarda da bildiyiniz kimi bu sahələr bəzən 1, 2, 3 hətta bir mehmanxanada onun qidalanma sahəsi olmuş olur. Yeməkxana, bar hissəsi olsun və eyni zamanda kafe və restoran sahələri təsnifatlar üzrə bölsə bir mehmanxanada müxtəlif sahələr olur. O baxımdan qaydalarda hansı tədbirlər əməl olunması öz əksini tapmışdır. İlkin olaraq bu qaydalara bildirmək istəyirəm ki, deməli, Avropa Restoranlar Kafe Assosiasiya Birliyinin təcrübəsində eyni zamanda deməli, respirator xəstəliklərin mübarizədə uğur əldə etmiş ölkələrin təcrübələrinə əsaslanaraq, eyni zamanda Ümumdünya Səhiyyət Təşkilatının tövsiyələrinə əsaslanaraq hazırlanmışdır bu qaydalar. Bu qaydalarda mehmanxanaların giriş hissədən başlayaraq otaqları olan tələblər, qonaqların qəbul hissələrinə olan tələblər, qidalanma sahələrinə olan tələblər, mətbəx sahələrinə olan tələblər, fitness sahələrinə və mehmanxananı əhatə edən bütün sahələr üzrə tələblər öz əksini tapmışdır ki, bu tələblərə riayət olunduğu təqdirdə əlbəttə ki, bu COVID-19 infeksiyasının qarşısını almış olarlar. Gəlin, bu tələblərin hansılar olduğunu bir danışaq. Düzdür, uzun-uzadı danışmağa ehtiyac yoxdur məncə. Amma əsas detalları vurgulamalıyıq. Bunlar hansı tələblərdir? Çünki müxtəlif telekanalların xəbərlərinə nəzər salanda da biz elə dünən idi səhv etmirəmsə, reyd keçirməyinizi gördük və onun da şahidi olduq ki, bir çox mehmanxanalar məhz bu baxımdan qaydaları pozurlar. Mən hərdən fikirləşirəm ki, bəlkə onların bu qaydalardan xəbərləri yoxdur. Bəlkə heç onlara təqdim olunmayıb ki, hansı qaydalara riayət etməlisiniz.
Qeyd etmək istəyirəm ki, qeyd olunan, yəni 287 sali qərar qüvvəyə mindikdə qəbul olunduqdan sonra Qida Təhlükəsizliyi Agentliyi, Turizm Agentliyi və müvafiq qurumlarla birgə monitoring qrupları yaradılmışdır və bu monitoring qrupları çərçivəsində gün ərzində mehmanxanalarda qiymətləndirmələr aparılır. Və bu bugünkü gündə davam elətdirilir bu proses. Qaydalarda əsasən giriş hissədə ilkin olaraq dezinfeksiya vasitələrinin təmin olunması, gələn müştərilərin temperaturun ölçülməsi üçün termoavadanlıq, temperatur avadanlığı ilə təmin olunması və eyni zamanda sıxlıq normaları gözlənilməlidir. Yəni giriş hissədə sıxlığa yaranması üçün qarşısını alması istiqamətində tədbirlər həyata keçirilməlidir. Və eyni zamanda mehmanxanaların mətbəx hissələrindən danışsaq, mətbəxdə sıxlığın qarşısını alınması məqsədi ilə rezervasiya prinsipindən istifadə etməlidirlər. Və hətta bildirmək istəyirəm ki, mətbəxdə müştərilərin qəbulu zamanı, qonaqların qəbulu zamanı sıxlıq normaları müəyyənləşdirilmişdir ki, 237 sali qərarla həmin sıxlıq normaları mütləq şəkildə gözlənilməlidir. Yəni, qidalanma sahəsində deməli, kütləvi şəkildə müştəri qəbulu yol verilməzdir və eyni zamanda gözlənmə hissəsində də sıxlığın qarşısının alınması istiqamətində tədbirlər görülməlidir. Qaldı mətbəx sahəsində olan hansı ki, qabaqlayıcı tədbirlər. Əlbəttə, bu, ümumiyyətlə, İctimai Yaşayış Xidməti müəssisələri üçün tək pandemiya dövrü üçün deyil, adi iş rejimində də bu vacib tələbdir ki, dezinfeksiya vasitələrindən istifadə. Yəni, bugünkü gün COVID-19 infeksiyasına mübarizənin əsas istiqamətləri dezinfeksiya vasitələri və eyni zamanda qoruyucu vasitələrdən, yəni maskalardan, əlcəklərdən istifadə etmədi. Mətbəxtdə belə? Bəli, bəli, mətbəxtdə belə. Yəni, mətbəxtdə çalışan personal, yəni mətbəxə hər kəsin girişi yol verilməzdir. Sadəcə olaraq qida ilə yəni emal prosesini həyata keçirdən belə deyək də əməkdaşlar mətbəxdən də çalışa bilərlər və bunlar da eyni zamanda qida ilə təması minimuma endirməlidirlər. Qoruyucu vasitələrlə, əlcəklərdən, maskalardan istifadə etməlidirlər və eyni zamanda xüsusi geyimlə təmin olmalıdır. Yəni belə deyək də çöl geyimi ilə gəlib mətbəxə daxil olması yol verilməzdir. Və eyni zamanda mətbəx sahəsində qəbul olunan qidalara diqqət olunmalıdır. Qidalar təhlükəsiz sənədləri olduğu təqdirdə qəbul olunmalıdır. Əsasən də heyvan mənşəli qidalar təhlükəsiz sənədləri olduğu təqdirdə qəbul edilməlidir. Qidaların emalı zamanı mal qonşuluğu prinsipinə riayət olunmalıdır. Yəni, emal olunmuş qidalar, deməli, işlənməmiş qidalarla eyni sahədə saxlanmamalıdır. Çünki bu çarpaz çirklənməyə gətirib çıxardır və bunun qarşısının alınması yolda qidaların ayrı-ayrı, hər birinin özünün spesifikasiyasına uyğun saxlanma məsələsidir. Eyni zamanda müştərilərə xidmət göstərən personal olan tələblər həmin qaydalarda öz əksini tapmışdır ki, personal özü də şəxsi geyinlik qaydalarına riayət etməlidir. Eyni zamanda onlar da qida ilə təması olmamaq məqsədi ilə əlcəklərlə və maskalarla təmin edilməlidirlər. Eyni zamanda otellərin müxtəlif sahələrinə olan tələblər vardır ki, hansı qaydada dezinfeksiya işləri həyata keçirilməlidir. Yəni, bütün bu tələblər həmin qaydalarda çox geniş şəkildə öz əksini tapmışdır. Siz özünüz necə nəzarət edirsiniz bu prosesə? Ümumiyyətlə, nəzarət edici mexanizm hansı formadadır? Bundan danışaq. Qeyd etmək istəyirəm ki, bayaq da vurğuladım. Deməli, hal-hazırda deməli, Turizm Agentliyi, Qida Təhlükəsi Agentliyi, Vergilər Nazirliyi, İqtisadiyyat Nazirliyinin Vergi Xidməti və Səhiyyə Nazirliyinin nümayəndələri ilə birgə monitoring qrupu yaradılmışdır və bu monitoring qrupu gün ərzində Respublikada fəaliyyət göstərən mehmanxanalarda öz monitoringini həyata keçirdir. Hansı ki, qeyd olunan tələblərə riayət olunmasının qiymətləndirməsini aparılır. Əlbəttə, bu mehmanxanalara qabaqcadan bildirilmir. Yəni, gün ərzində mehmanxana rəhbərliyi məlumatsız olur və ani şəkildə mehmanxanaya giriş edilir və o qaydaların riayət olunması tələbləri yoxlanılır. Əgər o tələblərdən pozuntular aşkar olunduğu təqdirdə inzibati xətalar məcəlləsinə uyğun olaraq inzibati sanksiyalar tətbiq olunur və yerində dərhal göstərişlər verilir və aradan qaldırılması istiqamətində tədbirlər həyata keçirilir. Bilmirəm, bu sualı ünvanlamaq doğrudur yoxsa yox, amma sualın əsas hissəsi sonrakı mərhələdədir. O baxımdan ki, təxminən nə qədər otel, mehmanxana təftiş olunub və müqayisə eləyəndə təftiş olunan otellərin sayında
neyi müşahidə edə bilərik? Daha çox qayda pozuntusu var, yoxsa misal üçün 100 təftiş olunmuş oteldən 20-sində mi qayda pozuntusu var, yoxsa daha çoxu qaydalara əməl etmir? Qeyd etmək istəyirəm ki, ilkin günlərdə əlbəttə qayda pozuntuları aşkar olunması daha intensiv idi, nəinki sonraki dövrlərdə. Yəni, bir məqamı da vurğulamaq istəyirəm ki, yəni bir mehmanxanaya bir dəfə monitoring aparılmır. Yəni, elə olur ki, məsələn 10 gün ərzində bir mehmanxanaya 2 dəfə və daha artıq monitoring aparılmış olur. Yəni, bir dəfə ilə bu kifayətlənmir. Çünki mütəmadi olaraq nəzarətdə saxlanılır ki, bu qaydalar pozulmasın. Və bildirmək istəyirəm ki, ilkin günlərdə pozuntular daha çox rastlaşılırdı. Sonraki dövrlərdə artıq yerində tədbiq olunan tədbirlər və deməli, qoyulan tələblər yerində bəzi məqamlar var ki, bəli, məlum, deməli, qaydaları oxuyub, yəni anlamayıblar, o hallarda rastlaşmış oluruq və dərhal yerində o istiqamətdə əlavə olaraq yenə marifləndirmə işləri aparılır və həmin nöqsanların aradan qaldırılması istiqaməti. Əlbəttə, otellər var ki, mehmanxanalar, əgər bir dəfə deyildiyi təqdirdə, ikinci dəfə eyni xəta aşkar olunduğu təqdirdə artıq bu məsuliyyətsizlikdən baş vermiş kimi qiymətləndirilir və həmin otel və mehmanxanalarla bağlı ən ciddi tədbirlər həyata keçirilir. Bəs ən çox pozulan qaydalar hansılardır? Bu da bizə maraqlı olan məsələdir. Deməli, son reydlərimizdə ən çox pozulan qaydalardan mən bildirmək istəyirəm ki, mehmanxanaların öz personalını mütəmadi və düzgün qaydada şəxsi gigiyenik qaydalarını təlimatlandırmaması. Məsələn, bu qaydalarda tələblər var ki, mehmanxanada müxtəlif sahələrində təlimatlar öz əksini tapmalıdır. İstər öz personalı olsun, istər orada deməli, qonaqlayan müştərisi olsun və həmin müştərilər bu təlimatlarla mariflənməlidirlər. Bu təlimatların çox va olmadığı biz rastlaşırıq. Eyni zamanda dezinfeksiya işlərinin periodikliyi, yəni hansı qaydada aparılması tələblərinin pozulduğu. Məsəl üçün, sərt sahələr var, məsələn, çox çirklənmiş sahələr var ki, onların gün ərzində bir neçə dəfə dezinfeksiya işi aparılmalıdır. Elə sahələr var ki, onların bir dəfə aparılmalıdır. Yəni, bu qaydalara riayət olunmaması. Bunlar təyin olunubmu hansı bəli, sahələrdir? Bəli, bəli, bəli. Bunlar təyin olunub. Hətta həmin qaydalarda təsiri daha tez olsun deyə hansı dezinfektantlardan istifadə olunması belə qaydalarda öz əksini tapıb. Lakin bəzi hallarda biz rastlaşırıq ki, mehmanxana rəhbərləri buna fikir vermirlər. Yəni, özləri bildikləri dezinfeksiya vasitələrindən istifadə etməklə bu işin öhdəsindən gəlməyə çalışırlar. Lakin bildirmək istəyirik ki, hər bir dezinfeksiya vasitəsi təsir edici xüsusiyyətə malik deyil. Hərəsinin öz təyinatı üzrə təsir edici xüsusiyyəti vardır. O baxımdan bu səbəb məqamlarda pozuntular və eyni zamanda mal qonşuluğu prinsipinin bəzən mətbəxlərdə pozulduğu müşahidə olunur tərəfimizdən, hansı ki bu sonuc olaraq çarpaz çirklənməyə və nəticə etibarı ilə qidanın keyfiyyətinin aşağı düşməsinə gətirib çıxardır. Yəni, bu kimi hallar tərəfimizdən deməli, aparılan monitor zamanı aşkar olunur. Təbii ki, elə qaydalar var, təkcə pandemiya dövrünə aid deyil, bütün dövrlərdə aktualdır. Misal üçün, meyvə tərəvəzinin, ümumiyyətlə məhsulların hərəsinin özünə aid olan yerdə saxlanılması ilə bağlı. Amma elə qaydalar var ki, sırf pandemiya dövründə yazılıb, hazırlanıb və sahibkarlara təqdim edilib. Yeri gəlmişkən, bunun təbliğatı baxımından otel sahibləri arasında, sahibkarlar arasında hansı işlər görülüb? Yəni, bunun təbliğatını, təşviqatını hansı formada aparmışsınız və gözlədiyiniz effekti verirmi? Deməli, qeyd etmək istəyirəm ki, Qida Təhlükəsi Agentliyi olaraq qeyd olunan qaydalardan irəli gələrək bu qaydaları hətta biz agentlik tərəfindən əyani olaraq müştərilərin və personalın daha çox diqqətini cəlb etməsi üçün postular hazırlanmışdır. 20-dən artıq bu qaydaları özündə əks etdirən postular hazırlanmışdır və həmin postular deməli, mehmanxanalara təqdim olunmuşdur. Eyni zamanda mətbəxlə bağlı, hansı məqamlara diqqət etmələri ilə bağlı agentlik tərəfindən metodik göstərişlər hazırlanmışdır ki, qida təhlükəsizliyi baxımından da hansı qaydalara riayət, bunlar da mehmanxanalara öncədən təqdim olunmuşdur və eyni zamanda kütləvi informasiya vasitələrində özünüz də şahidi olursunuz ki, mütəmadi bu barədə marifləndirmə işləri aparılır günün müxtəlif saatlarında. Demək olar ki, hər gündə
istər istimai yaşı xidməti sahələrində olsun, istər mehmanxanalarda marifləndirmə işləri aparılır və üstə gəl qeyd etmək istəyirəm ki, müxtəlif mehmanxanalarda hətta ani şəkildə mətbuatla birgə reydlər həyata keçirilir ki, digər mehmanxanalarda daha çox məlumatlı olsunlar bu ilə bağlı. Paralel olaraq, bayağı da vurguladığım kimi, gün ərzində monitoring qrupbası tərəfindən, qrupu tərəfindən mütəmadi olaraq mehmanxanalarda reydlər keçirilir. Onların bu qaydalara riayət olunmasının qiymətləndirilməsi istiqamətində. Burada vətəndaşlarımızın mövqeyini necə qiymətləndirirsiniz? Yəni, bir qaynar xətmi deyim, birbaşa sizinlə əlaqə saxlamaq üçün vasitəmi deyim, təqdim olunubmu? Yəni, mən, misal üçün, hansısa mehmanxanaya gedirəm, ola bilər siz orada reyd keçirtməmişsiniz. Amma mən görürəm ki, burada müəyyən qaydalara əməl olunmur. Vətəndaşların sizə məlumat vermək imkanı varmı və hansı vasitələrlə sizə məlumat çatdıra bilər? Əlbəttə ki, bu təkrarçılıq olmasın, vurğulamaq istəyirəm ki, monitoring qrupu 4 qurumun iştirakı ilə həyata keçirilir. Burada İqtisadiyyat Nazirliyi, Vergi Xidməti tərəfindən, Qida Təhlükəsi Agentliyi, Turizm Nazirliyi və Səhiyyə Nazirliyi hər birinin qaynar xəttləri mövcuddur. Məsələn, Qida Təhlükəsi Agentliyi 1003 qaynar xəttinə müraciət etməklə öz deməli, təkliflərini və bu sahədə aşkar olmuş uyğunsuzlarla bağlı müraciətlərini edə bilərlər. Yəni, paralel olaraq digər qurumlara da qaynar xəttlərinə müraciət etməklə aşkar elədiyi uyğunsuzlarla bağlı öz müraciətlərini ünvanlaya bilərlər müştərilər və istehlakçılar. Aydındır. Və tələblərə əməl etməyən sahibkarlar, onları hansı cəzalar gözləyir? Burada fərq varmı? Birinci dəfə, ikinci dəfə, üçüncü dəfə eyni səhvi təkrarlayır, eyni qaydanı pozur. Yoxsa standart bir cərimə məbləğidir ki, o formada cəzalandırılır? Bilirsiniz, əsas məqama gəldiniz. Yəni, bu hissədə mən çağırış etmək istəyirəm əsasən sahibkarlarımıza. Bu sahədə tək mehmanxana fəaliyyəti ilə məşğul olan yox, ümumiyyətlə ticarətlə, istimai yaşı xidməti ilə məşğul olan bütün sahibkarlara çağırış etmək istərdim ki, özləri də bu dövr ərzində, bu sərt karantin rejimi dövründə qapanmaların şahidi oldular. Artıq qarşısı alınan görülmüş tədbirlər nəticəsində yumuşalmalara gedildi. Yəni, bu yumuşalmalara onun üçün gedilir ki, qaydalara riayət olunduğu təqdirdə artıq yoluxma minimuma enir və nəticə etibarilə bu yumuşalmalara gedilir. Lakin bəzi məqamlarda biz görürük ki, sahibkarlar bilərəkdən artıq bu qaydaları bilir, lakin buna səhlənkarlıq edərək əməl etmirlər. Bu, onun göstəricisidir ki, gələcəkdə əgər bu yoluxma halları kütləvili olduğu təqdirdə yenidən baxıla bilər. Sərt karantin rejiminin tələblərinə yenidən baxıla bilər və o yumuşalmalara bir də baxılmasına gətirib çıxarda bilər. Ona görə burada sahibkarlar maraqlı olmalıdır ki, bu qaydalara çox ciddi şəkildə riayət etsinlər. Yəni, biz burada gedib sahibkarın qapısını döyüb deməməliyik, siz bunu eləyin. Əksinə olmalıdır. Sahibkar bu qaydaları oxumalıdır. Hər hansısa bir məqamı ilə ona anlaşılmazlıq olduğu təqdirdə müraciət etməlidir və özü bunun üzərində möhkəm durmalıdır ki, bu qaydaları icra etsin. Təəssüf olsun ki, çox az sayda sahibkarlar belə bir tələblə rastlaşırıq. Bəzi məqamlarda sahibkarlara bu iradlar bildirəndə onlar bundan qəbul etmək istəmirlər. Amma onlar başa düşmək istəmirlər ki, bu qaydalar onların növbəti dövrdə fəaliyyəti üçün nəzərdə tutulub ki, bu fəaliyyət daimi olsun deyə. O baxımdan mən buradan səslənmək istəyirəm sahibkarlıq subyektlərinə ki, bu qaydalara çox ciddi şəkildə riayət edir. Yəni, cəza mexanizmi deyil. Burada insan sağlamlığından məsələ söhbət gedir. Burada insan sağlamlığına təhlükədən söhbət gedir. Bəli, hər hansısa bir, ola bilər bir qidanı və yaxud da ki, hər hansısa bir çay açıq şəkildə süsü bir nöqsana yol verə bilərsən. Amma bu COVID-19 infeksiyasını yoluxdurma, bu artıq, belə deyək də, inzibati cərimədən çox artıq təkrarlandığı təqdirdə bu cinayət məsuliyyətinə gətirib çıxardan bir haldır. O baxımdan bu işdə çox diqqətli olsunlar. İndiki dövrdə, bəli, aşkar olmuş uyğunsuzlarla bağlı inzibati cərimə sanksiyaları tədbiq olunur. Əgər bir daha sahibkar eyni xətaya yol verərsə, artıq bu məsuliyyətsizlikdən yaranmış hal kimi qiymətləndiriləcəkdir və həmin subyektlərlə bağlı toplanmış materiallar hüquqi qiymət verilməsi üçün artıq hüquq mühafizə orqanlarına göndəriləcəkdir. Zaur bəy, deməli, insanların kütləvi şəkildə üst tutduğu
məkanlardan biri də restoranlarla bağlı. Düzdür, biz söhbətimizin əsas hissəsini mehmanxanalara həsr etdik. Bu da çox önəmli bir mövzudur. Amma restoranlar da indiki dövr üçün çox aktualdır. Çünki bir dönem bağlı oldu, sonradan açıldı. Karantin qaydalarının yumuşalması ilə bağlı və insanlar sanki biraz darıxmışdılar. Restoranda dostları ilə, tanışları ilə və ya ailə üzvləri ilə oturub istirahat etmək üçün. Və kütləvi axın oldu. Sizin restoranlarla bağlı reydləriniz hansı mərhələdədir və restoran sahibləri necə qaydalara əməl etməyə meyillidirlər, yoxsa onlar da hər hansısa bir bəhanə gətirirlər və yayınmağa çalışırlar? Qeyd etmək istəyirəm ki, İctimai Yaşayış Xidməti müəssisələrinin bir qolu olaraq restoranlar, kafelərdə də təkcə Bakı şəhəri üzrə 50 monitoring qrupu yaradılmışdır və bu monitoring qrupuna da 4 qurumun əməkdaşları daxildir və gün ərzində, yəni mehmanxanalar üçün müəyyən olmuş saatlara qədər, yerində xidmət saatlarına qədər monitoringlər həyata keçirilir. Bu günün müxtəlif saatlarında baş verir. Əlbəttə ki, qeyd olunan sahələrdə də uyğunsuzluqlar aşkar olunur. Ən əsas uyğunsuzluqlar o masalar arası məsafədə. Məsəl üçün, qaydalarda qeyd olunur ki, masalar arası məsafə 2 metr müəyyənləşdirilib və bir masa arxasında oturacaqlar arası məsafə 1 metr. Ən çox rastlaşdığımız pozuntu əsas etibarilə masalar arası məsafələrə diqqət olunmamasıdır. Bəzən bu irad kimi bildirdikdə sahibkarlıq subyekti də özünə məxsus arqumentlər gətirir, amma bu əsassız arqumentlərdir. Yəni, biz bir daha bildiririk ki, təkrarçılıq olmasın, bu qaydalara riayət olunması, yoluxmanın minimuma endirilməsi və qarşısının alınması məqsədilə profilaktikası adından məlum olduğu kimi COVID-19 infeksiyasının profilaktikası məqsədilə qəbul olunmuş qərarlardır bunlar hamısı və bunlara riayət etmək vacib şərtlərdəndir. Əsas pozuntu məqamları ilkin dövrlərdə daha çox idi, son dövrlərdə bunun artıq minimuma indiyini şahid oluruq, amma demirik, tam sıfırlanıb, xeyir, hal-hazırda da var. Yəni, bir daha sahibkarlardan xahiş edirik ki, bu qaydalara ciddi şəkildə riayət etsinlər, masalarla bağlı, məsafələrlə bağlı çox ciddi nəzarət həyata keçirsinlər. Bəzən görürsünüz ki, 2 gün öncə keçirdiyimiz bir reyddə sahibkar bildirir ki, məndə deməli, müştəriyə xidmət göstərən personalın deməli, səhlənkarlığından bir masa arxasında 11 şəxsin toplaşdığı müəyyənləşdirilmişdi, heç bir məsafə gözlənilmədən, bəli, inzibati tədbirlər görüldü. Hansı ki, həmin sahibkar özü də həmin məkandaydı. Yəni, bu əsassız bəhanələr, mi deyim, argumentlər heç bir cəzadan qaçırmır onları və əksinə olaraq təkrarlandığı təqdirdə daha da məsuliyyətə səbəb olan halları gətirir. Son sual, qeyd etdiniz ki, kafe və restoranlarla bağlı qayda pozuntusu halları demək olar ki, minimum səviyyəyə gəlib çatıb. Hansı tədbirlər nəticəsində? Bu reydlərin nəticəsidirmi, yoxsa təbliğat işlərinin düzgün qurulmasının nəticəsidirmi? Əlbəttə, nəticə əldə etmək üçün ilkin növbədə həm sahibkar, həm qurumlar bircə bu qaydalara riayət etməlidir və ən əsas da istehlakçılar, yəni müştərilər. Yəni, belə deyək ki, istimaiyyət. İstimai qınaq ən gözəl nəzarət mexanizmidir. İstimaiyyət bu işdə daha aktiv olmalıdır. Çünki onlar gedir həmin yerlərdə qidalanırlar. Onlar da qeyd olunan qaydalara riayət olunmasına özləri də diqqət etməlidirlər. Bəzən deməli, istehlakçılar tərəfindən bu qaydaların pozulduğunu və müəssisə rəhbərlərindən hətta mübahisəli hallara belə gətirib çıxartdığında şahid oluruq. Ona görə bu qaydalarla mübarizə və buradan deməli, nəticə əldə etmək, belə deyək də, buradan qalib ayrılmaq bu mübarizədən tək bir qurumun işi deyil. Burada hamı həmrəy olmalıdır. Həm sahibkarlar, həm qurumlarla birgə, həm də ki, burada istehlakçılarımız, yəni istimaiyyət əlbir olub bircə bunun öhdəsindən gələ bilərik və biz buradan, mən bir daha çağırış edirəm həm istehlakçılarımıza, həm sahibkarlarımıza qurumlarla bircə bu işdə, belə deyək də, mübarizəni aparsınlar. Zaur bəy, çox sağ olun. Bu mübarizədə sizə uğurlar arzulayırıq və biz sizə inanırıq. Təşəkkürlər. Və salam, gündəm yekunlaşır. Bugün biz otellərdə, mehmanxanalarda və xüsusən də kafe və restoranlarda pandemiya dövründə qoyulmuş qaydalara necə əməl olunur sualına cavab tapmağa çalışdıq və bəlli oldu ki, müəyyən mənada qayda pozuntuları var, amma keçirilən reydlər və
ictimai qınaq, xüsusilə də ictimai qınaq bu qayda pozuntularının növbəti mərhələdə təkrarlanmamasına gətirib çıxarır. Elə efir vasitəsilə də sahibkarlardan xahiş edirik. Onlara deyirik ki, qaydalara əməl etmək lazımdır. Əgər növbəti mərhələdə biz yenidən qapanmaların şahid olmaq istəmiriksə, fəaliyyətimizə normal şəkildə davam etmək istəyiriksə, təbii ki, qaydalara çox ciddi əməl etməliyik. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimov studiyamızın qonağı idi. Yenidən görüşmək ümidi ilə hələlik.